Zəfər günü Azərbaycan Dövlət İqtisad Universitetində böyük təntənə ilə qeyd edilib. Universitetin vətən müharibəsində və antiterror tədbirləri nəticəsində şəhidlik zirvəsinə ucalan 48 tələbə və məzunun əziz xatirəsi anılıb. Zəfər günü Heydər Əliyev adına Hərbi İnstitutun Orkestrinin qələbə əhval-ruhiyyəli konsert proqramı ilə davam edib. Tədbirdə universitetin kollektivi ilə yanaşı şəhid ailələri, qazilər, əsgərlər və digər qonaqlar iştirak ediblər. Can daha